Siz özü de görürsünüz ki, ben Nermin balamızın, o gün hiçbir günahı yok, 11 yaşı var, məsuldur. Onu tərəziyə qoysam ilkindən, onun haqları ilkindən qat-qat alırdı. Nermin balamızın anası çox emosional, çox gərgindir. Mənə çox maraqlıdır, belə gərgin ana nəcə öz uşağına baxmaq istəməyib? Düşündürür adam bu suallar. Əgər bu qədər gərgin olmağa sənə əsas verirsə, uşağının qatili ilkindirsə, bu qədər olmağa əsas verirsə, onda sən nə üçün bu əlamətlərlə uşağına baxmaq istəməksən, könlündən keçməyib, hətta burada apardığı mübarizənin onda bir noqda aparıb uşağa baxmaq istəməksən. Çox maraqlı. Mən deyim ki, siz onun əsasında danışasınız. Anası bildirdi ki, atası ya anası bildirdi ki, atası. 3 gün sonra şikayet edib ilkindən, meyit tapılandan 3 gün sonra şikayetçi olub. Ona bilir, niyə şikayetçi deyildi? Ümumiyyətlə, o özlərin ilkindən orada gördünüz, dedi ki, özləri yaxşı bilirlər ki, bizim arasında dedi ki, yaxşı bilirsiniz ki, nə var, nə yox, üzə çıxacaq. Çox ilkin də sağ olsun, burada razılıqlı vəziyyətdə idi, özü artıq cinayət içində tanış olur. Ümumiyyətlə, tək burada deyilir, bir çox yerdən yalan danışır. İkisində mən özüm şahid oldum, Şərif deyir ki, atası, mən axşam baxmışam 1-2 dəqiqə. Videoda mən xatırlayamsa xatırıma gələn qədər elə idi. Amma bu dəfə deyir, axşam baxmam ki, gündüz baxmışam. Burada anası deyir ki, uşağımı mən yarım saat belə icazə seçilə çıxmır. Onda axşama qədər, gün ortadan axşama qədər gitmiş uşaqda niyə narasılıq yoxdur burada? Burada bir ziddiyyətlər, çox ziddiyyətlər var. Orada yəni, bir də ki, yenə deyirəm, bax, hər şey boyun qırağa. Bir, mən şəxsən, mən də artıq belə deyim də, çox üzr istəyirəm, qadın zərif cinsdir. O halda ola körpə qız. İlkinin biz haqlarını, zülmə qarşı olan haqlarını müdafiə edirik. Biz bunun üçün gözümüz görə Allah qarşısında buna biz göz yuma bilmərik. Həmçinin qanunla belə. Mən çox maraqlıdır ki, mənə həmin sualı dəfələrlə verirəm və buradan deyişsin, yəqin biz dinləyəcəklər. Bu qədər mübarizə aparmaq istəyən ana nə üçün evladının əlamətlərinə baxmaq istəməyib? Bəlkə doğrudan da, bəlkə doğrudan ilkin cinayətkardır deyək bunu qoyduq qırağa. Qadın dedi ki, həyat yoldaşına inanırmış. Çox üzr istəyirəm, orasına gəlmək istəyirəm. İnanırmış. İnanırmış və orada da üzrəsən deyir ki, həyat yoldaşı uşağı tanıyıb, yaxşı bilir. Elə yaxşı bilirsə, Şərif özü deyir ki, mən onun xallarını xatırlamıram. Elə yaxşı tanıyırsa, xallarını xatırlayardı, necə xatırlamır. Çox maraqlı. Bax, bu suallar istiqiyyətlidir. Yaxşı bir sual verirəm. Bir sual da verirəm. Mən çox mənə sual yox, özümə sual verirəm və bunu düşünürəm ki, necə ola bilər. Bir ana ola bilər. Ədalətin üzə çıxması üçün. İlkindirsə, üzə çıxsın. Təqsirləndirən anasıdır, bacısıdır, Muraddır, Süleymandır, üzr istəyirəm. Əgər onlar üzə çıxsa, bəlkə Şərif onu aladır. Bəlkə Şərif anasını alır, yoldaşını alır. Nə üçün üzr istəyirəm dönə-dönə, nə üçün məhkəmənin gedişatında bu obyektivliyin üzə çıxması üçün sanki, belə deyim, sanki səsçü yaradıb, mən elə başa düşürəm, səsçü yaradıb, sanki istiqamət dəyişmək xatirə belə görsənir. Əgər elə olmasaydı, mən düşürəm, mən elə düşürəm. Əgər elə olmasaydı, o qızına həmin axşam baxmağa cəhd edir və mübarizə aparardı. Mən belə düşünürəm. Rəşistan Ombudsmanın nümayəndəsi iştirak edir.